Hər kəsə salam, hər birinizi kanalımda hoş gördük. Bugün mən sizlər üçün kakaolu sadə çeks hazırlayıram. Bizə lazımdır 2 ədəd yumurta. Bir də 200 ml seçən ölçüsü ilə 1 xörək qaşığı əski şəkər tozu. Yumurtamızı və şəkər tozumuzu mikserlə çalırıq. Şəkər tozumuz tamamilə əridi. İndi də üzərindən qaynanmış suyumuzu əlavə edirəm. Və yenidən qarışdırırıq. İndi isə 10 qram qabartma. Üzərindən 3 xörək qaşığı kakao. Və istəkən yarım unumuzu əlavə edirik. Və yaxşıca qarışdırırıq. İndi isə üzərindən duru yağımızı əlavə edirəm. Çeksimizin xəmri artıq hazırdır. İndi isə soba tavasına çeks qablarımızı yerləşdirdim. Xəmrimizdən hissə isə əlavə edirəm. İndi çekslərimizi öncədən 170 dərəcədə isitdiyim sobamıza qoyuruq. Əziz xanımlar, gördüyünüz kimi çeksimiz sobadan çıxdı, hazırdır. 10 ml-də 16 ədəd çeksimiz çıxdı. 15 belə bir də silikon qabda ürək çeks hazırladım. Çox gözəl alınıb çeksimiz. Yük yumuşaqdır. İçərisində sizlərə göstərim. Çox gözəl oldu. Hər kəsə hazırlamağı, nuş etməyi məsləhət görürəm. Bugünlük bu qədər. Videolarımıza baxmağı, şərh yazmağı unutmayın. Hələlik.